Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Bari'l halayık ecmaîn ve salatu ve selam ala seyyidina ve nebiyina ve tabibi kulubina ve şefii zunubina Ebu'l Kasım Muhammed. فعلى آله الأطيبين الأمجدين المتحرين واللعنة الدائمة على أعدائهم وغاصب حقوقهم وقاتل نفوسهم ومنكر فضائلهم أجمعين أما بعد قال الحكيم في كتابه الكريم يا بني آدم قد أنزلنا عليكم لباسا يواري سوآتكم وريشا ولباس التقوى ذلك الخير ذلك من آيات الله لعلكم يذكرون Sadaqallahul Aliyyul Azim. Amma bəd, ibadəllah, usikum və nəfsə bətəqvəllah. Allah bəndələri, belə bir gündə, mübarək cümə günündə, çağların zamanların ən alisi olan zöhrün azanında yerlərin, məkanların alisi, müqəddəsi olan Allah evi adlanan bu müqəddəs ocaqda özümü və sizi ilahi təqvanın rəayətinə dəvət edirəm. Və mütəala Allahdan istəyirəm, özünə yönlənən təqva yolunun yolçusu olmaqlıqda cümləmizə yardımcı olsun. Hüzurunuzda oxuduğum Ayi Kərimə Əraf surəsinin 26-cı ayəsidir. Mütəala Allah tamamlıqda bəndələrinə özün tutaraq bu sözü deyir. Bilirsiniz, bəzən ayə yalnız müminlərə aid olur, bəzən yalnız müsəlmanlara aid olur. Amma bəzən mütəal Allahın xitabı bütün bəşəriyyətədir. Onda ki, Allah bütün bəşəriyyətə xitab edir. Ya yuhənnas, ey xalq, kütlə, cəmiyyət, insanlar. Ya bəni Adəm, ey Adəm evladları deyərək xitab edir. Sözü gedən ayədə bunlardandır. Allah buyurur, ya bəni Adəm, qəd ənzəlnə aleykum libasən. Ey Adəm evladları, biz sizə libası nazil etdik. Yuvari səvatikum və rişa. Həm o sizin əndamlarınızı örtsün, bədənlərinizi örtsün və rişa. Həm yaraşıq amil olsun. Və libasu təqva zalikə xeyr. Amma təqva libası o daha xeyirlidir. Zalikə min ayatillah ləalləhum yəzzəkkərun. Bu, yəni həm libasın gözəlliyi, həm sizə örtü olması, həm təqva libası Allahın ayə və nişanələrindəndir. Ləalləhum yəzzəkkərun. Ola bilsin ki, Allah bəndələri, bəni Adəm bunları yad etmiş olalar. Libas məsələsi bəşər evladına mütəal Allah öz tərəfindən nazil elədiyin qeyd edilir. Əgər diqqət elədiniz, Allah buyurdu, biz sizə libası nazil elədik. Bundan mütəal Allah istəyir desin ki, geyim təfəkkürü, bu ki, insan geyinməlidir, libaslanmalıdır. Bu, asimani bir təfəkkürdür. Yer insanı, yer bəşəri, əgər asimani rabitələri vəhi mərkəzi ilə rabitəni yaradmazsa, geyim təfəkküründə doğru düzgün formalaşa bilməz. Necə Qur'anı deyir, biz nazil elədük, mütəal Allah deyir, geyimi biz nazil elədük. Daima bəşər evladında geyim məsələsi fərqli bir yöndə olub. Baxın, geyimin barəsində insanlar bu düşüncədədir, elə ayədə bunu dedi, fərqlərində ərs eləyəcək. Biri budur, geyim insana qoruyucudur. Həm istidən insanı qoruyur geyim, həm soyuqdan insanı qoruyur. Bəzən bu qoruyuculuq adi qoruyuculuqdur. İstidən soyuqdan qoruduğu kimi paltarın insanı. Bəzən bu qoruyuculuq daha şiddətlidir, daha bir xüsusi geyim tərsi tələb edir. Məsələn, kosmonavtların geyimi kimi, yanğın söndürənlərin geyimi kimi, bunlar xüsusi qoruyuculuğa malikdirlər. Demək, həm geyimdə qoruyuculuq var, həm gözəllik var. Gözəlliyi də bundan ibarətdir ki, geyimin tərzi, tikilişi, parçası onun gözəlliyində, insanın gözəl görünməsində
təsiri var. Amma bir dənə də ki, bu iki dənədən başqa geyimin standartıdır, o da rahatlığıdır. Demək, bir dənə geyim, yaxşı geyim olmaq üçün həm qoruyucu olmalıdır istidən, soyuqdan, həm gözəl olmalıdır, həm rahat olmalıdır. Məsələn, dar bir geyim insanı rahat eləyə bilməz. O da adam bəzən bir geyimi dar olanda, bir xüsusi bir məclisə, bir toya mı, bir iclasa mı gedəndə tez gedir ki, geyimin dəyişsin, daha rahat bir geyimlə əvəz eləsin. Amma bu rahatlıq məsələsinə çatanda mütəalallah bir dənə də şey ora artırıb. O da nədir? O rahatlıq budur ki, ruh da cərəbinin içində rahat ola. Geyim qoruyucudur, yalnız istidən, soyuqdan yox. Yalnız atəşdən, alovdan yox ki, deyək o yanğın söndürən paltarı kimi atəşdən, alovdan. Mütəal Allahın nəzərində geyim insanı gərə başqa atəşlərdən də qoruya. Gərə nəfsin atəşindən də qoruya. Gərə şəhvət baxışından da qoruya. Necə hədisdə Peyğəmbərimiz deyir, deyir, siz ox görübsünüz, da hamımız ox görmüşük. Peyğəmbərimiz buyurur, bir dənə şəhvətli baxı, elə bil şeytanın oxlarından biridir. O bədənə sirayət edir. Onun sirayətinin qabağını almağın iki dənə yolu var. Biri budur deyiblər, əhli nəzər gözün yummalıdır, baxan adam gözün yummalıdır. İkincisi deyiblər, baxılan adam bədənin yummalıdır. Mütəal Allah geyimi dedi, dedi geyimi biz nazil elədik sizə. Yəni, əgər insanlar vəhi ilə rabitəli olsalar, vəhi mərkəzi ilə rabitəli olsalar, mütəal Allah ilə rabitəli olsalar, onlar o geyimdəki gözəllikdən başqa, geyimdəki rahatlıqdan başqa mənəvi rahatlıqlarını da əldə eləmiş olarlar. İkinci ayə ki, Ərəf surəsinin 27-ci ayəsidir bu geyimi müzakirə qur. Orada mütəal Allah çılpaqlığı və çılpaqlanmanı şeytana nisbət verir. Nə deyir? Buyurur, yənzə ənhuma libasəhuma. Deyir o zaman ki, şeytan allatdı Adəmlə və Həvvanı, çıxartdı beşdən çölə. Ondan sonra deyir, bilirsiniz şeytan neynədi? Yənzi o ənhuma libasəhuma. Onların içsinin də paltarlarından onları üryan elədi. Bunu Allah orada şeytana nisbət verir. Yəni, istəyir desin, əgər adam vəhi mərkəzi ilə bağlı olmasa, elə bilər elə cümbəcün soyunmaqlıq, lütüryan olmaqlıq bərkə də moddur. Yox. Bunun adı mut kimi sıramaq olmaz. Bəşərin tarix boyu naliyyətləri olub. Naliyyət nədir? Naliyyətlər ondadır ki, bir şeyin barəsində bəşəriyyət o qədər önə gedə, onun ən ali zirvəsinə çatar. O gün ki, insan evladı yarı çılpaq idi, sonra yavaş yavaş gəldi bir gün bir yerə çatdı ki, gördü geyimdə 3 dənə standart var. Dediyim standartlar. Həm məni soyuqdan qorumalıdır, həm istidən qorumalıdır, həm rahat olmalıdır ki, həm də ki, gözəl olmalıdır. Buna çatandan sonra müasirri elə ən ali zirviyə deyərlər müasirri. Bəzən müasirrili cəmaat elə bilirlər müasirri, yəni günün moduna uyğunluq deməkdir. Yox, müasirri sözünün mənası əsrin naliyyəti demək. Bir adam ki, dünənləri gəldi bir şey düşündü, məsələn, düşündü ki, vətəni qorumağa, vətən torpağın, İslam torpağın qorumaq bizim görəvimizdir. Bu düşüncənin, vətən sevgisi düşüncəsinin ən ali naliyyəti. Bu ən ali naliyyətə çatandan sonra bu düşüncə adlanır müasir düşüncə. İndi yaxşı, 5 ildən sonra cəmaat gəlsələr, birdən vətən haqqında dəyərlərini itirsələr, day vətənə sayğısız olsalar, deyəcək bugünləri müasir düşüncə vətənə sayğısızlıqdır. Yox, bu müasirlikdən dönməkdir. Bu müasirliyi tapdamaqdır. Yəni o ən ali, bu mövzuda nail olduğunuz ən ali düşüncədən geriləmək demək. Bəşər o günkü düşündü, övrətin, bədənin, örtümlə, geyimlə örtməlidir, hicablanmalıdır. Bu bəşərin ən ali düşüncəsidir. Day bundan geriləməyə müasirlik deməzlər. Bu dəyərləri tapdalamağa müasirlik deməzlər. Amma burada bir dənə nöqtə var idi. Mütəal Allah buyurdu, libasu təqva zalikə xeyr. Təqva libası isə o daha xeyirlidir.
Təqva libası nədir? İstəyirdəsən bir insana baxanda onun paltarı ilkin görüntüdür ki, bizim gözümüzün qabağında cilvələnir. Mütəala Allah buyurur Allah bəndələri, kişili, qadınlı. Əgər sizə baxan kimi sizin vücudunuzda ilkin görüntüs təqvadırsa, bu siz üçün daha xeyirdir. Amma yenə dedim, ayə dedi, biz libası Adəm evladı sizə nazil elədik. İstəyirdəsən biz nazil elədiyimiz libasın elə standartı da bizim özümüzdədir. Əgər bir gün bu bizim huzurumuzdakı standarta iman gətirməsən, özü mənə təslim eləməsən, doğrudan mən deyən formada geyim tərzində başarmayacaqsan. İstər qadın ola, istər kişi. Möminlən qeyri-möminin fərqi burasındadır. Harasında? Qobuna bir misal vurum. Yadınızda olsa, adam o zaman ki uşaq idi, indi də bəlkə uşaqlar belədir. Biz uşaq olanda belə idi. Birdən televizorda müharibə illərindən bir kino versəydilər, 41-ci, 45-ci ili ehtiva edən bir müharibə kinonu versəydilər, onda bizdə sual yaranırdı, çünki kinonu hələ başa düşmürük, uşaqıq. Adam böyüklərdən soruşurdu, bizimkilər kimdir, hansıdır? Hamının bəlkə yadına düşdü. Bizə başa salırdılar ki, məsələn, bu filan dəstə, bu cür görünənlər, bu əlində bu süngü olanlar, bunlar bizimkilərdir. Biz o kinodan bir dənə şeyi başa düşürdük. O da budur, bu döyüş səhnəsində bunlar bizimkilərdir. Və bu yetərli idi ki, axıra qədər biz ona payibənd olaq, ona balet eləyək, ona azarkeş olaq, onun qələbəsin, sözünün, söhbətinin, hökmünün öndə olmasın biz istəyək. Düzdür. Baxın, müminliyi budur, mütəal Allahın hökmündə hər bir məsələdə sənə bir dənə sual yarana, o dini düşünsün də düşünməsün də, o ayəni başa düşsün də düşünməsün də, biləsəm bizimkilər kimdir? Mənim yaradanım kimdir? Rəbbim kimdir? Mənə ruzi verən kimdir? Nəfəs verən kimdir? Xəstələnəndə şəfaət verən kimdir? Sabah hüzurunda olacağım o məlik müqtədir kimdir? Rəhmətinə ehtiyacım olan kimdir? Otun alovun içində sabah ərəsat-ı məhşərdə mənə rəhminlə baxacaq kimdir? Onu biləndən sonra bir dənə şuarın ola. Görəsən indi bu bizimkinin hökmü nədir? Axıracan onun üstündə davamlı olasan. Bax, geyim məsələsində mütəal Allah buyurur, bir bizimkilər var, bir şeytancılar var. O ki, şeytanın proyekti, vəzifəsi, görəvi, məqsədi, amalıdır, sizi çılpaqlaşdırmaqdır. O ki, bizim nazil elədiyimizdir, bəyəndiyimizdir, standartımızdır, sizi geyindirməkdir. Bir geyim ki, həm gözəlliyi ola, həm sizin əndamızı örtə, həm rahatlığı yola ki, sonda bu əmirlərin məcmuəsinə, bu sözlərin əhli olan insan təqva libası ilə libaslanmış insandır. Mütəal Allah buyurdu, ey bəni Adəm, Ə'raf surəsinin 26-cı ayəsi, ey bəni Adəm, biz sizə libası nazil elədik, həm sözün əndamızı yürtsün, həm sizə gözəl olsun və təqva libası bu daha xeyirlidir və bunlar Allahın nişanələrindəndir. Ola bilsin ki, mütəzəkkir olub Allahı yad eləyələr. Allah and verirəm əzəmətinə, böyüklüyünə, izzətinə. Cümləmizi onu ayətlərin yad eləyən, onun buyurduqları standartlarla bəzənilmiş, o standartlarla uyğun bir tərzdə yaşayan insanlardan qərar versin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu səməd. Ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvən ahad. Sadəqəllahu əliyyül əzim. Allahumma salli ala Muhammad wa ali Muhammad. A'udhu billahi minash shaitanir rajim. Bismillahir rahmanir rahim. Alhamdulillahi rabbil alamin. Wassalatu wassalamu ala rasulillahil amin wa ala amiril mu'minin Ali ibn Abi Talib wa ala Fatimata az-Zahra sayyidatin nisa'il alamin wal Hasan wal Husayn wa Ali ibn Husayn wa Muhammad ibn Ali wa Ja'far ibn Muhammad wa Musa ibn Ja'far wa Ali ibn Musa wa Muhammad ibn Ali wa Ali ibn Muhammad wal Hasan ibn Ali wal khalaf as-salih al-mahdi al-qa'im al-muntazir. روحی و ارواح العالمین لتراب مقدمه الفدا.
اما بعد قال الحکیم فی کتابه الکریم الشعراء یتبعهم الغاوون الم تر انهم فی کل واد یهیمون و انهم یقولون ما لا یفعلون الا الذین آمنوا و عملوا الصالحات و ذکروا الله كثيرا. صدق الله العلي العظيم. اما بعد اوصيكم و نفسي بتقوى الله. الله بندلري مؤمن قرداشلار مؤمنه باجلار daha bir dəfə bu mübarək məkanda bu mübarək zamanda bu mübarək gündə özümü və sizi ilahi təqvanın riayətinə dəvət edirəm. İlahi təqva mütəal Allahın vacib dediklərin yerinə yetirmək, haram dediklərindən çəkinmək, eşqə, məhəbbətə layiq olan pərverdigarımızı sevməkdən ibarət. Hamız bilirsiniz, Rəcəb ayının 3-ü İmam Əliyənnəqi, İmam Hadi həzrətlərinin şəhadət günüdür. Bu münasibətlə cümlüzə, özüzə, ailələrüzə başsağlığı verirəm və mütəal Allahdan o buzurcuvar imama rəhmət və ondan dünya və axirət üsvə nümunə götürüb o həzrətin civarında olmağa cümləmizə məsələt edir. İmam Əliyənnəqi 212-ci ildə Hicri qəməri tarixi ilə Zilhəccə ayının 15-də dünyaya göz açdı. Hicrətin 254-cü ilində Rəcəb ayının 3-də Mötəzə Əbbasi tərəfindən zəhərləndirilərək şəhid oldu və Samirra şəhərində mübarək qəbri mövcuddur. Allahdan istəyirəm o həzrətin dünyada ziyarətin, üqbada şəfaətin cümləmizin halına şamil eləsin. Bu cəhətlərdən ki, keçən illərdə o həzrətlərin həyat tərzindən, şəxsiyyətlərindən, fəaliyyətlərindən huzurunuzda söhbət olunub. Daha çox bu məsələləri təkrarlamaq istəmirəm və inşallah elə həzrətin haqqında cümlözə təsliyyət verməklə kifayətlənirəm. Amma huzurunuzda oxuduğum ayə-i kərimə Qurani Kərimin Şüəra surəsindən. Hamız bildiyiniz kimi Qurani Kərimin 114 surəsindən biri Şüəra surəsidir. Şüəra yəni şairlər. Bu surə elə mütəal Allahın şairlərin ünvanına dediyi bu cümlələrə görə ki, bu surənin içindədir. Surə bütövlükdə şairlər surəsi adlanır. Amma mütəal Allahın şairlərin ünvanına dediyi bu sözlər bir növ hücumlar, bir növ həmlələrdən ibarətdir. O cür ki, ayələr, əgər huzurunuzda tərcümə eləyərəmsə, mütəal Allah buyurur, Əş-şüəra o yətbəlhumul qavun, şairlər, o insanlar ki, azğınlar onlardan itaət edir. Bu bir növ şairlərə hücum, həmlə, tənqid. Ələm tərənnəhum fi kulli vadin yəhimun. Görmürsüz onlar hər bir sahədə, hər bir vadidə yəhimun, sərgərdandılar. Və ənnəhum yəqulunə mala yəfəəlun. Onlar danışırlar, ağzına gələnləri danışırlar, əməl elədmədiklərin, inanmadıqlarını danışırlar. Bir növ bu ayələrə baxanda, mütəal Allah çox kəskin surətdə şairlərin ünvanına hücuma keçib. Amma bu ayələri biz istəsək düşünək, biz istəsək mütəal Allahın şeirə, şairə ki, bir növ bunlar insan təfəkkürünün, insan istedadının məhsuludur nəzərin bilək. Təbii ki, mütəal Allahın şeirin, şairin haqqında dediyi başqa ayələrin cəmi ilə və onların toplumu ilə baxmalıyıq. Hamız bildiyiz kimi necə Qurani Kərimin bir surəsinin adı şairlərdir, bir surəsi də qələm surəsidir. Mütəal Allah orada deyir, Nun, vəl qələmi və mə yəsturun, Nun. Bu Allahın rəmzlərindəndir, hürufi müqəddə. İkinci cümləsində buyurur, Vəl qələmi və mə yəstir. And olsun qələmə və qələmin cızaraq sətirlər üzərindəki yazılara. Şeirdə, nəsirdə insan istedadının məhsuludur. Bəs bir yerdə biz mütəal Allahın şairlərin ünvanına hücumun bir yerdə yazıların cızılımı vərəq üzərindəki sözlərə Allahın andının şahidiyi, bunun ortaq məxrəci bundan ibarətdir.
Baxın, şeirdə, nəsirdə, musiqidə, bütövlüdə, incə sənətdə bir dənə şeyə xidmət eləyərsə Allah nəzərində qiymətlidir. O Allahın təyin elədiyi mövzudur. Quranında belə təyin elədiyi mövzudur. Nədir? Mütəal Allah Quranının barəsində nədir? Deyir, zalikəl kitab, la reybəfi, hüdən lil müttəqin. Bu şəksiz və şübhəsiz olan bu kitab, hidayət edicidir müttəqin insanları. Yəni, bu kitabın görəvi, bu kitabın missiyası, bu kitabın məsuliyyəti hidayətçiliyidir. Və mütəal Allah hər bir şeyə bu mənzərdən baxır. Bəşəri evladının hidayət olunmasında təsirli olan hər bir söz Allah yanında dəyərlidir, Allah yanında qiymətlidir. Bəşəri təkamülə tərəqqi aparan hər bir şey Allahın tərəfindən qiymətləndirib. Amma o söz deyir ki, bəşərin hidayətində əks təsir qoya, yəni bəşərin zəlalətinə zəmin yarada, bəşəri sadəcə söz yığıncağı ola, söz düzümü ola, bir mənada desək, vəzni ola, amma məzmuni olmaya, Allah əgər şairləri orada pisliyibsə, onların şeirlərin pisliyibsə, bax, bu məsirdə olan şeirləri pisliyib. O şeirlər ki, insanları yaltaqlığa aparır. O şeirlər ki, ancaq və ancaq məddahlıqdır. O şeirlər ki, ancaq insan evladın olduğu məsirdən də biraz aşağı zəlalətlərə, cümrahlıqlara aparır. Mütəal Allah bu sözü də pisliyib Quranında. Bu sözün müəllifi olan özün şair sanıb, o söz toplumun, söz yığıncağın bir yerə yığanı da pisliyib. Bizim tanış hacılardan biri deyirdi, oliqaxların birinin Azərbaycanda uşaqlarının toyundaydıq. Bir dənə məşhur hörmət elədiyim, şəxsiyyətinə qiymət verdiyim bir dənə şairə söz verdilər. Bu deyir, əyağa duranda mən fikirləşim, fürsətdir da, şair adamdır, indi gözəl sözlər deyəcək. Çıxardım bunu telefonuma çəkim, indi olur da, orada burada bizə də söz verirlər. Bir şey öyrənərəm, orada burada mənə söz verəndə deyərəm. İndi da bir şairdir də. Deyir, indi mən də telefonumu diqqətlə tutmuşam, bu millət şairi, bu xalq şairi gəldi. Hamı da oliqaxlar oturub, bizdən də bəzilər var da, indi olur da arada. Deyir, elə ki, bu çıxdı, indi üzün tutdu cəmaata. Üzün tutdu cəmaata bu sözlə. Zati alilərimiz, qibleyi aləmlərimiz, bu imkanlılara, oliqaxlara deyir. Zati alilərimiz, qibleyi aləmlərimiz, günəşə nur saçan səcdəyə layiqlərimiz. Bax, bu sözün, şairin Allah Quranında ona hücum eləməsin, neynəsin? Bu ət tökənləri Allah nə desin? Sözün missiyası insanı harasa aparışdır. Amma daha incə aparış. Ağa bir dəfə bir yerdə şeir oxuyub, bir məcmuədə, bəlkə də lentin görübsüz. Deyir, gərək zuhur edə həq, səc o, vəzn o, qafiyədə və gərnə şairə, şeirə, şuarar olsun. Gərək zuhur edə həq, səc o, vəzn o, qafiyədə və gərnə, yəni belə olmadığı surətdə, və gərnə şairə, şeirə, şuarar olsun. Şeirində, yazınında, qələmində bir dənə missiyası var. Allah hüzuruna insanlar yönləndirmək üçün daha incə, daha lətif, daha da bunların ruhunu oxşaya-oxşaya aparasan həqiqətə. Yoxsa yanlışlıqlara gedən söz, nə bilim, bir ömür yanlış düşüncələrin ədəbiyyatı günləri məhv oldu getdi. Bax, onu böyük şairlər ki, tanıyırsınız, Füzulidən, başqa-başa bu qəbildən. Bilirsiniz onlar niyə əsrlərin, illərin, ayların, günlərin, tarixlərin, vərəqlərin, insanların qəlbinin səhifəsində bu günəcən yaşayıblar. Çün onlar mütəal Allahın dediyi yenilməz həqiqətlərin öz söz çarvanlarına düzüblər. O həqiqətlərin yədəkində, bıqsırında, bunların da söz yığımı yaşayıb. Yoxsa onlar ki, həqiqəti deyənmədilər, bir ömür batil düşüncələri istədilər, sözü söz kənarına bəziyələr, nə bilim, heyvanatdan ilham alıb şeir yazalar, kosmosdakı heyvanlardan. Onların şeirləri yaşamadı. Qurani Kərim şeiri şairib istəmir. Qurani Kərim o şeir, o şair ki, bu cür məddahlıqlar, alçaqlıqlar, əclaflıqlara yönəm verir, onları pisdir. Dəlili, dəlilin deyilə Quranın öz adından deyib. Sizə
oxuduğum o bir ayəni də tərcümə edeyim. İllellezine amenu ve amilus salihat. Allah özü o şairlərin ünvanına dediyi sözlərdəndir. Amma iman gətirib salih əməl edən insanlardan başqa və zəkərullah kəsira. Və o şairlər ki Allahı çox yad edirlər. Allahı yad etsi məni də daha incə dillərə salıb. İlahi təfəkkürləri insanların zehninə bıraxırlar. Onlar yox, onlar bundan istisnadır. Onlar əksinə bəyənilmişlərdi. Gözəl sözləri, gözəl həqiqətləri Allah dediyi hidayət karvanına düzənlər, ilahi tərəfdən xidmətkarlardır, Allah onları bəyənənlərdir. Amma birdən gördün, yox, əksidirsə, qo hər birinə bir daha bir misal var. Baxın, İmam Hüseyn ağanın hamus bu sözünü eşidib. Eşidib ki, Kərbəlada üzün tutdu cəmiyyətə, dedi, sizin imanınız yoxdur, yoxdur. Kişiliyiz olsun insanın, bir insan dəyərləri olar. Zülmə baş əymiyiz, zülmün qabağında zəlil olmuyuz, başardığınız qədər mübarizə aparırız. Baxın, şair görün Hüseyn İbni Əlinin bu sözü necədir. Bax gör, nə gözəl sözdür Hüseyn İbni Əlidən. Dünyada diniz olmasa hürriyyətiz olsun, zalimlərin önündə əgər qolda gücüz yox, bari ürəyüzdə olara nifrətiz olsun. Bax gör, nə gözəldir. O da şair, İslamın şairə mövqeyi budur. Bugün sənin o beynindəki qafiyə, sənin o istedadın, mütəal Allahın sənə verdiyi lütfidir. Sən Allahın dediyi yalnız doğruluqları nəzmə çəkməlisən. Əgər bunu başarmasın, özü bayələrə tuş gətirmə. Həqqin əmanəti sənin əlində. Həqqin əmanəti sənin əlində, danışdır qələmi, dindir qələmi. Gördün, güc satmır həqqi deməyə. Onda qalx ayağasındır qələmi. Mütəal Allah, əgər Qurani Kərimdə şairlərin ünvanına öncə oxuduğu müçayədə hücumlar etmişdisə, həqqin, hidayətin, nəsrinin, şairinin, sözçünün və insanları hidayət eləyə biləcək və bu hidayət karvanında incəliklərlə xidmət eləyən insanları isə əllərində tutduqları qələmlərinə and içdi, yazdığı yazılara and içdi. Andın neçə rüknü var? Biri də bir rüknü da budur ki, qiymətləndirdikləri o and içirsən. Bilirsiniz, necə ki görürsünüz adam and içəndə, bacı qardaş bir-birinə deyirlər ata canı, ana canı. Ya möminlər and içəndə deyir, and olsun Allaha, and olsun Kəbəyə, Kəbə sahibinə, and olsun Hüseyn İbni Əlinin mübarək mərqədinə. Nəyə and içirsən o şeylər ki, dəyər sahibidir yanında. Mütəal Allah qələmə and içməklə qələm sahiblərinə dedi, sizin həqqə, həqiqətə, hidayətə, xalqın tərəqqisinə, xalqı yaltaqlıqlardan, xalqı çirkinliklərdən, əyilməliklərdən, baş aşağı olmaqlıqlardan uzaqlaşdıran şərəfli addımlar uz dəyərli, ona xidmət eləyənlər isə dəyərsizdir. Allah and verirəm əzəmətinə, böyüklüyünə, izzətinə. Sözümüzü, söhbətimizi, şeirimizi, nəsrimizi hidayət mövzusunun xidmətində olan işlərdə sərf eləsin. Allah and verirəm əzəmətinə, böyüklüyünə, dünyanın müşkilatı Həzrət-i Hüccət İbnil Həsənin mübarək əliyindən həll olacaq. O Həzrətin zuhurunda təcil eləsin. Xudaya bizə, dinimizə, əqidəmizə, məzhəbimizə rəhm eləməyənləri bizlərə müsəllət eləmə. Xudaya sən and verirəm əzəmət və böyüklüyə, İslam yolunda, din yolunda, Quran yolunda, hicab yolunda, bütövlükdə günahsız həbsdə olanları tezliklə azad elə. Xudaya sən and verirəm əzəmət və böyüklüyə, Xudaya cümənin günü. Bizim dünyadan gedənlərimizin ümidləri onların haqqında dualarımızdır. Xudaya gər indiyəcən onları bağışlamayıbsan, əsahə bağışlaşın. Xudaya sən and verirəm əzəmət və böyüklüyə, bizləri dinsiz, imansız, quransız, təqvasız, namazsız, oruçsuz, zəkatsız, xumsuz dünyadan aparma. Xudaya o gündən ki, insanların üzləri, gözləri utanacaq, Xudaya üzümüzü, gözümüzü utandırma ki. Xudaya o günlər ki, insanları imamlarının cərgəsində məhşərə rəsata gətirəcəklər. Bu cəmi bizləri Muhibbin Əhl-i Beyt Əli İbn Əbi Talibin cəmindən cərgəsindən ayırma. Bismillahirrahmanirrahim. İnna ataynakəl kəvfər, fəsəlli lirabbikə vənhər, innə şaniyəkə hüvəl əbdər, sadəqəllahu l-əliyyul-azim. Və səlamu aleykum və rəhmətullah.